Sizin hər birinizi mərhəmətli əziz Allahın adıyla salamlayıram. Mən sizlərə Can Azərbaycandan, Qarabağdan, Şuşadan, Baba yurdum Laçından sevgi dolu salamlar edirəm. Mən istəyirəm ki, bu gözəl günləri bizə yaşadan, təşkil edən, zəhmət keçən hər kəsə təşəkkürlərimi bildirim. Türk Ədəbiyyat Vakfına, Palas Bələdiyyə Başkanı Mustafa Yalçın bəyə. Mənim 10 kitabım çıxıbdı. Özbəkistanda, Türkiyədə, Azərbaycanda. Ancaq bugün heç vaxt, heç yerdə səsləndirmədiyim bir şeirimi sizlər üçün səsləndirəcəm. Bu şeirimi həsr etmişəm Qəzzaya və zülm altında inləyən müsəlman torpaqlarımıza, can verən insanlarımızda, zülm altında yaşayan müsəlmanlara. Məzlumların ümidi barışın səsi olsun. Ədalət taxtı qursun, könüllər nurla dolsun. İnsanın böyüklüyü onun ədalətində, gücü də, sevgisi də onun mərhəmətində. Zülmün qaranlığında işıq ümidə dönsün, haqlının haqqı çatsın, yeryüzü gülə dönsün. Qırılmış könüllərdə ümidli qığılcım var, məzlum dua edəndə göylər qana boyanar. Qardaşlıq bayraqları sevgi nəğməsi çalsın, öksüzün duaları göklərə tək ucalsın. Savaşlar sönüb bitsin, silahlar susub qalsın. İnsanlıq meydanında barış nəğməsi çalsın. Məzlumun göz yaşıyla torpaqlar sulanmasın. Uşaqlar rüyasından silahla oyanmasın. Dünyanın susqunluğu qiyamətə varmaqdır. Ədalətə gecikmək, zülmə razı qalmaqdır. Allaha tez yetişsin öksüzlərin duası, yer ilə yeksan olsun zalimlərin yuvası. Zülmdə abad olan yerlər viranə qalsın, dualar çatsın göyə, ədalət zəfər çalsın. Məzlum dua eyləsin, pərdəsi yox Allahla, dualar qəbul olsun hər açılan sabahla. Məzlumun göz yaşında vicdanın harayı var, barış dua kimidir, torpaqla nəfəs alar. Dua qığılsız savaş qəlbin ədalətidir, yaradana ucalan kimsəsizin səsidir. Məzlumların duası göylərə də yüksələr, gözləmədiyin anda ildırım kimi gələr. Göz yaşında sükut var, o sükutda qiyamət. Bu da bir imtihandır, Allah son verər, əlbət. Barışlar insanlığın unudulmuş dilidir, qərarsa yaradanın ədalət təməlidir. Zülmü susturmaq üçün dualar yetmir bəzən, amma dualar edək ümidi itirmədən. Bir ana uzaqlarda oğlu gözləyir. Oğlu namərd əlində, qan içində inləyir. Şəfqət ünlü yavrular, adım bilən qalmayıb. Oyuncaqlar toz içrə, tozun silən qalmayıb. Məsum körpələr tənha, yanlarında nə səs var, nə də isti bir nəfəs. Silahların altında dünya olub dar qəfəs. Zülmün kölgəsi orada, günəşi udub artıq. Həqiqət yoxa çıxıb, ümidlər susub artıq. Anaların ahının ərşə qalxar üstüsü. Yer göy götürməz bunu, sınar haqqın güzgüsü. Bir ana ah çəkəndə, dağlar yıxılar biçdə. Məzlumun göz yaşından su içməz çiçəklər də. Məzlumun duasıyla zülmlər yoxa çıxsın, yeryüzü ədalətlə, insanlıqla barışsın. Yalanlar yoxa çıxsın, həqiqət hakim olsun, məzlumun duasıyla dünya ayaqda dursun. Səni adil yaradan, eşidənsən, bilənsən,
Ədalət sənin adın, sən hər şeyi görənsən. Bir ananın göz yaşı qədərlərdə qalmasın. Ya Rəbbim, sən kömək ol, zalim zəfər çalmasın. Ya Rəbbim, sən kömək ol, məzlumların qisası qiyamətə qalmasın. Məzlumların qisası qiyamətə qalmasın.